Hal-hazırda studiyamıza dəvət edəcəyimiz qonağın əl işləri məni bir balaca uzaq keçmişə apardı. Nəyə görə? Çünki o özü də elə kiçik yaşlarından əslində bir hobi kimi baxdığı, başladığı bir iş sonunda bu cür gözəl sənət nümunələri ərsəyə gətirməyə onu vadar edib. Hər bir işinə yaxından, detallarına baxdıqda görürsən ki, elə yayda, dəniz kənarında o Xəzərin ləpələrinin sahilə vurduğu o ləpələrin arasına bax, bu cür əslində tullantı qismində gözümüzə görünən o odun parçaları, taxta parçalarını o sənət əsərinə çevirməyə bacarır. Çünki daxili dünyası çox zəngin bir xanımdır. Söhbət Səadət Cəfərovadan gedir. Tətbiqi sənət üzrə bizim görkəmli, sevimli sənətkarımız. Səadət xanım, sabahınız xeyir. Xoş gəlmisiniz. Sabahınız Bugün xeyir sizi olsun. Studiyamızda görmək çox xoşdur. Buyurun, keçək kafedra arxasına, sizin əl işlərinizin yanına. Mən veriliş başlamadan öncə də onları bir incələdim, yaxından baxdım. Səadət xanımla bir balaca söhbət də etdik. Xoş gəlmisiniz. Çox sağ olun. Tamaşaçılarımızı da salamlayıram və dəvətinizə görə təşəkkür edirəm. Biz hər zaman sənətə, sənətkara böyük önəm veririk. Və yeri gəlmişkən, bax, burada hazırladığınız hər bir əl işi sizin fantaziyanızın nümunəsidir. Demiyorlar. Bu hobi kimi bax, başlamışsınız bu işə, sonra sənət nümunələrinə çevrilib. Siz özünüz bir balaca danışın, görək, necə başladı bax bu bu gözəllikləri siz necə görə bildiniz? Bizim bəzi insanların və yaxud da ki, bizim tullantı qismində gördüklərimizi bax, siz necə canlandırdınız gözünüzdə ki, bu cür əsərlər ərsəyə gəldi? Ümumiyyətlə, mən çox sevirəm payız aylarında Xəzərin sahilini gəzməyi. O vaxt yay qutarır, Xəzərin sahilində bir sakitlik yaranır, gözəl bir Xəzəri tək qoymaq istəmirsiniz. Bəli, ola bilər, ola bilər, o da var. Və gəzərkən təsadüfən mən belə dənizdən çıxan bizim doğma Xəzərimizin möcüzələri adlandırıram mən bunu. Niyə? Çünki hər yerdə bu əldə etmək mümkün deyil. Bunlar hamı Xəzərin sahilində, Xəzərin dərinliklərindən çıxan bir elementlərdir ki, mən öz təxəyyülümlə onları bir həyatdan, təbiətdən götürülən bir sujetə çevirmişəm. Və çox sevirəm asuda vaxtlarımda bu işlə məşğul olmağı. Bu işlər də onun nəticəsidir. Yəqin ki, bax, bir əsərdə, əsərin üzərində olan bu detallar hamısını eyni anda tapmamışsınız, toplamamışsınız, düzdür. Onları səbirlə saxlamışsınız ki, buna uyğun nəsə tapılacaq. Yəqin ki, bu hər hansısa bir parçanı görəndə o yaradacağınız sənət əsəri o dəqiqə gözünüzün önündə canlanır, yoxsa zamanla bunları toplayırsınız, sonra hamısını bir düzürsünüz masanın üzərinə, bir uzaqdan Əlbəttə. Baxırsınız ki, bundan mən nə ərsəyə gətirə bilərəm. Necə qəba, bu proses necə baş verir, mən o maraqlıdır. Bir material kimi toplamışam, hissə-hissə. Məsəl üçün, baxırsınız, burada bu bir ağac parçasıdır. Bəli. Bu da tək tapılıb, tək tapılıb belə. Görürsünüz, yarısı sağlamdır, yarısı xəstədir. Bu da dənizin sahilindən tapılıb. Yəni ki, demək istəyirəm ki, Xəzərin dərinliklərində nələr var, biz bilmirik. Amma ki, o bizim sevimli Xəzri küləyi olanda, onlar hamısı onların bəzilərini bizimlə tanış edir, agah edir bizi ki, Xəzərin dərinliklərində nələr var. Və biz bilirik ki, dərinliklərdə nələr var. Və görürsünüz ki, bu detallar ayrı-ayrı tapılıb. Bu ağacdır, özünüz görürsünüz, yarısı sağlamdır, yarısı xəstə. Bunu mən tək tapmışam. Ağac dələnin başına oxşadığına görə mən belə fikirləşdim ki, bu ağac hissəsində ağac dələni düzəltmək olar. Bəli. Amma gövdəsi bu dənizin dərinliklərindən... Sanki quşu başına oxşatdım mən. Onun gövdəsidir. Quşun gövdəsidir. Aha. İndi mən tam düzəldəndə onu görəcəksiniz ki, necə gözəl bir təbiətdən alınan süjet kimi görünür. Aha. Bu dənizdən çıxan adi yosundur. Yosundur bu, qara yosun, bəli. Düzdür, yosun yaşıl da olur, amma ki, bu xüsusi növdür ki, adı qara növdür. Bunları nə ilə yapışdırırsınız ki, bunlar tez qopmasınlar, uzun müddət gözəllik bəxş etsinlər və bu gözəlliyi yaşatmaları üçün hansı yapışqandan istifadə edirsiniz? Mən əsasən istifadə edirəm o pistolet vasitəsilə olan yapışqandan, bir də ki, moment yapışqanından. Çünki onlar mükəmməl birləşdirə bilir hissələri. Sonra da ki,
taxta üçün olan lakdan istifadə edirəm. Lakdan istifadə edirsin. Bəzi işlərinizin üzərinə burada səhv etmirəmsə lak işlətmisiniz. Bəli, bəli. Taxta üçün. Və bu işiniz balık çox qulaqlar da təbii dənizdən çıxmışdı. Bax görürsüz üzərində burdakılar. Mən onlara toxunmamışam. Necə bu taxta parçası bəli, çıxır? Bəli. O cür də saxlamışam. Çox gözəl. Gəlin elə bu yarımçıq gətirdiyiniz işə başlayaq Səadət bəli, xanım. Bəli. Görək proses özü necə gedir. Əslində danışmaq gözəldir, izləmək daha da gözəldir. Ola bilsin insanlarda belə bir təsəvvür yaranır ki, necə baş verir, necə yaranır bax bu cür sənət əsərləri. Biz elə gəlin nümayiş edək də söhbətləşək sizinlə. Aha, çox gözəl. Çox böyük məmuniyyətlə mən sizə yeni bir sənət əsəri göstərə bilərəm. Buyurun. Çox sağ olun. Siz işinizə başlayın. Ara sıra mən də gəlib deyəcəm ki. Şamı da yandıraq biz orada. Çox gözəl. Burada bir şamımız da var. Bax, sözsüz şamdan. Artıq elə bir dövr gəlib ki, Səadət xanım. İnsanlar təbii əşyalar istəyirlər. İstəyirlər evlərini bəzəyən əşyalar da təbii olsun. Tamamilə doğrudur. Belə təbii bir şamdan. Niyə də olmasın? Niyə də olmasın? Çox sağ olun. Bunu yandırandan sonra söndürməyi unutmayın. Nəyə görə? Çünki bəli, taxtadır. Bəli, bəli. İçində bir balaca qalacaq, təhlükəli ola bilər. Bəli. Bu da təbiətdən çıxan görürsünüz. Üç başlı əjdaha adı vermişəm mən ona. Ay, bax, bizim yaradıcı kollektivimizin, bax, siz düşüncə tərzinə bir fikir verin. Bir anlıq belə olsa studiyamızın işıqlarını söndürdülər. Hər birinə təşəkkür edirik ki, bax, söndürdülər ki, bu şamın bəli, işığını şamın biz gözəl izləyə bilək. Hər zaman evlərimizdə işıq yansın. Hər zaman evlərimizdə, bax, belə gözəl bayram şamları yansın. Studiyamız da hər zaman işıqlı olsun. Bəli, proqramımız isə davam edir. Biz Səadət xanımla burada gözəl bir əl işinə başlayır. Bilirsiniz ki, incəsənətin bir çox qolları var ki, elə onlardan biri də tətbiqi sənətdir. Tətbiqi sənət üzrə usta, bizim dəyərli təbii ki, Səadət xanım Cəfərova bugün bizimlə birgə idi. Əslində bunları ilk görəndə insanda belə bir təəssürat yaranmır. Sanki bir tullantıdır, sanki bir təbiətin bir qalığıdır kimi biz baxırıq. Amma onlara yeni bir nəfəs vermək, onları yenidən canlandırmaq. Baxın, tapılmış bir sümük parçası, yosunlar, taxta parçaları. Amma onlara yeni bir nəfəs vermək, bu hər insanda inanın ki, alınmır Səadət xanım. Sizdə alındığı kimi və bizim studiyamız Səadət xanım gələrkən belə bir odun parçası gətirmişdi. Bunu da mavi gözlü Xəzərin sahilindən tapıb, özünün qeyd etdiyi kimi. Və bu yosun parçaları, yenə bir taxta parçası. Mən əslində onu öz təsəvvürümdə canlandıra bilmirdim. Amma nəzərə almaq lazımdır ki, bir çox sərgiləri təşkil olunan Səadət xanım bu ilk işi deyil. Uzun illərdir bu işlə məşğul olur və ona görə də istedadını ərsəyə gətirərək, istedadından bəhrələnərək gözəl sənət əsərləri yaratmağı bacardı. Nə hazırladı? Qısaca kompozisiyamız haqqında məlumat verək. Kompozisiya ondan ibarətdir ki, burada bayaq qeyd etdiyim kimi xəstə ağac və ağac dələn. Ağac bilirik dələn. Ki, ağac dələn həm də meşə həkimi adlanır. Əlbəttə. Ağacları parazitlərdən qoruyur. Zərərli böcəklərdən, bəli, quşlardan bölüm. Böcəklərdən siz demişkən, doğru buyurursunuz Səbinə xanım. Və mən bu kompozisiyanı belə təsəvvür etdim ki, bu xəstə ağac parçası ilə ağac dələnin vəhdəti, dostluğu. Və ağacda gözlərin yəni yaranması, bu onun canlanması. Yəni bəli. Ağac dələn bir növ ağacı sağaldır. Bəli, bəli. Fantaziyanızın gücü, bəli. Səadət xanım, çox maraqlı insansınız. Maraqlı insan olmasaydınız, gözəl bu cür maraqlı işləriniz ərsəyə gəlməzdi. Bu sizin daxili aləminizdən irəli gəlir. Təşəkkür edirik sizə. Çox xoş oldu bu səhər sizinlə tanış olmaq, sizin yaradıcılıq nümunələrinizi bugün studiyamızda görmək, sərgiləmək və tamaşaçılarımıza nümayiş etdirmək. Xatırladım ki, studiyamızın qonağı bədii tətbiqi sənət ustası Səadət xanım Cəfərova idi. Sizi beləcə yola salırıq, inanırıq ki, iki saatınız maraqlı keçdi. Çox buyurun. Sağ olun.